İndi də sabah oktyabrın 25-i üçün verilişlərin proqramı ilə tanış olun. Saat 9:30-da multiplikasiya filmi. Saat 10:15-də şahmat məktəbi. Saat 11-də televiziya məlumat bürosu. Gündüz proqramımızın sonunda saat 11:10-da park bədii filmi. Sonra proqramımızda fasilə elan olunur. Məktəblilər üçün təbiəti sevənlər. Veriliş məktublar əsasında hazırlanıb. Saat 18:10-da Respublika yenilikləri. Saat 18:40-da Gənc istedadlar. Oxuyur Müğənni Nurlan Əzizbəyli. Saat 20:00-də günün ekranı xəbərlər buraxılışı. Saat 20:30-da Tofiq Quliyevin mahnıları səslənəcək. Ki mənə apardı keçmişə. Amma keçmişə bugünə qədər deməmişdim. Bəlkə ilk dəfə də deyirəm. Apardı məni keçmişə. Amma heç də o filmi deyil. İndi artıq başqa bir, gözəl bir yəqin ki dünyada yaşayan benim hayat dostum, 48 yıl bir yerde olduğumuz, 44 yıl resmi hayat yoldaşıma bu. Hatırladım. Çünkü o da televizyon aparatçısıydı. Televizyada işleyirdi. İnanın bana, o Temine filminde çok garibe anlar var idi. Ve ben de evde otururdum. Gözləyirdim ki, hə, axşam oldu, gedib qarşılamalıyam. Özüm çəkilişlərdə falan yerdə olanda, rəhmət yatam gedib qarşılayardım. Allah rəhmət eləsin. Bax, indi mən baxanda asosiativ olaraq ora getdim. Amma əlbəttə ki, əziyyət çəkdiniz, belə bir keçmişə apardınız məni. Amma mən ora gedə bilməzdim əgər Təxminə filmi olmasaydı. Mən oraya gedə bilməzdim, əgər Rasim Ocaqov həyatımın o böyük sütunu olmasaydı. Mən oraya gedə bilməzdim, əgər mən ömrümün bir il, bəlkə də il yarımını o gözəl Təminə filmini çəkildiyimiz o hallar, o günlər olmasaydı. Biz əslində istəmişdik Təminə obrazını yaradaq, amma baxdım, sizin özəl anlarınızı xatırlatdıq sizə. Çox təşəkkür edirəm. Qızımız orada Meral xanıma geyimi də oxşuyur. Hər halda saç düzümü də var, bənzərlik var. Amma bir şey qeyd eləmək istəyirəm ki, bizim aktrisamız Nəcibə xanım Hüseynova Meral xanımı səsləndirmişdi. Və çox qəribədir. Onun səsi o qədər hopmuşdu. Düzdür. O qədər onu... Mən deyərdim ki, bəlkə bir 50-60% obrazın elə bir gözəl olmağının səbəbkarı da Nəcibə xanım idi.